Rusiya rəsmilərinin sözlərinə görə Ukrayna ordusu Kurskdakı 28 yaşayış məntəqəsini nəzarətə götürüb, 2000-ədək insanın taleyi məlum deyil. Həmçinin Ukrayna silahlı qüvvələrinin regionda kimyəvi silahlardan istifadə etdiyi deyilir. Prezident Vladimir Putin Kurska hücuma görə Ukraynaya layiqli cavab veriləcəyini bəyan edib. Düşmən öz qərb ağlarının köməyi ilə onların iradəsini yerinə yetirir. Qərb isə Ukraynalıların əli ilə bizimlə vuruşur. Belə görünür ki, düşmən gələcək danışıqlarda öz mövqelərini yaxşılaşdırmağa çalışır. Ancaq biz heç bir fərq qoymadan mülki əhaliyə, mülki infrastruktura zərbələr endirən və ya nüvə enerjisi obyektlərinə təhlükə yaratmağa çalışan insanlarla hansı müzakirədən danışa bilərik. Düşmən öz hərəkətlərinə layiqli cavab alacaq və xüsusi əməliyyatın bütün məqsədlərinə nail olunacaq.